And içmə mərasimində çıxış edən Dövlət Sərhəd Xidmətinin rəisinin şəxsi heyət üzrə müavini General-Mayor Azad Ələkbərov, en sayılı hərbi hissənin komandirləri və valideynlər gənc əsgərləri təbrik etdilər. Çıxış edənlər ölkəmizdə bütün sahələrdə olduğu kimi ordu quruculuğunda da kazanılmış uğurlardan danışdılar. Respublikanın sərhədləri keşiyində duran əsgərlərə vətənə sədaqətlə xidmət etməyi, sərhədlərimizi göz bəbəyi kimi qorumağı tövsiyə etdilər. Toplantıda Dövlət Sərhəd Xidmətinin rəisinin gənc əsgərlərə ünvanladığı təbrik teleqramının mətni oxundu. Daha sonra gənc sərhədçilər vətənə sədaqət andı işdilər. Mən Azərbaycan Respublikasının vətəndaşı, Azərbaycan Silahlı Qüvvələri, şəxsi heyət nizamlı addımlarla tribunun önündən keçdi. Tədbir başa çatdıqdan sonra General-Mayor Azad Ələkbərov gənc əsgərlərin valideynləri ilə görüşərək onları dinlədi. Etdikləri müraciətlərin həlli istiqamətində müvafiq tapşırıqlarını verdi. Aytən Sakit qızı Elşən Feyzullayev, Zahid Aydınoğlu, Cəlilabad.